Bir dənə xahiş edirəm, bura ilkinin bir tipinə baxın. İlkinin halına bir baxın. İlkin ayağında şəfşəfi, əynində böyük kutka, öz gödəkçəsi deyil, üzü qırxılmamış, 4 gün yuxusuz qalmış bir insan elə bir hala salıblar ki, sanki bu insanda təfəkkür olaraq qıraqdan görsən, normal insan anlayışı gəlməsin. İlkində tiklər var, biz davamiyyətli olaraq demişik, ilkin tiklər var. Amma ilkinin məhkəmədə insanlar da görür. Buradakı halından, məhkəmədəki halın arasında nə qədər fərq olduğunu zaten jurnalistlər də yaxşı görür. İndi bu paylanan videonu görsünlər. Jurnalistlər də yaxşı görür və orada artıq hansı imic formalaşmasıyla bağlı düşüncə yaradılar. Özür istəyirəm, ilkinin fikir verin orada. İlkin ətrafa baxır. Müstəntiq ona deyir ki, bax, fikrin məndə olsun, fikrin qıraqlar, fikrin məndə olsun deyir. Yəni ilkin artıq bu ətrafda görə bilərsiniz ki, indi çəkilişdə birazdan görəcəksiniz. Bizim dediyimiz kimi, bütün ətraf sağlı-sollu bir neçə 100 metr məsafədən artıq blok alınıbdır. Orada yalnız polis hissələri və prokuratorun hissələri var. Başqa bir dənə də olsun, nə kənd sakini, nə ev sakini, heç kim yoxdur. Hər tərəf blok alınıbdır. Yəni, tək bizim ev deyil, bizim evdən 100 metr sağ-sol, küçələr başdan ayağa, hər yer blok alınmış şəkillərdir. Orada ilkin də sağa-sola baxır, özü də məhkəmədə deyir ki, mən sağa-sola baxaraq məqsədim orada odur ki, qohum əqrəbadan, tanışlardan kimsə varsa bir dərdi ona demək istədim. Görürsünüz, deyə gözə uzaq. Əvvələ burada sual yaranır ki, Nadir Mirzəyev deməli, məşğələ otağının məhz orada yerləşdiyini haradan? Və Nadir Mirzəyev bu işin üstündən aparan əsas müstəntiqlərdən biridir. Göründüyü kimi, bax, qabaqda özü gedir. Əslində, ilkinin ifadəsinin yerində yoxlanmasından söz edirsə, yəni ilkin qabağa düşməlidir. İlkin nə başlayır, necə başlayır, onu özü göstərməlidir. Yəni burada söhbət əgər məşğələ otağından gedirsə, o məşğələ otağına da ilkin bu adamları aparmalıdır. Bu da xahiş edirəm. Bu qapını da özü açmalıdır. Amma görürsünüz ki, bax, qabağa düşüb Nadir Mirzəyev də həmin müstəntiq. Qabağa düşüb və hətta məşğələ otağının yerini də hətta özü gedib. Özü gedib müəyyən eləyir və qapını da özü açır. Əski, bax, yaxşı kəsilmiş, qoranmış hər rəqmiyədə baxdır ki, olur yəni, olur yəni. Bunlar var, o heç. Dəqiqə ki, bu oğlan o, təxminən nə ölçüdə bir, 80 santada nə ölçüdə bir, bir dənə bax, kən, bunu qalmaqda, bunu qalmaqda. Bak, görsün kəndini, Aysin, kəndini görsənir də orada. Bir dənə zəhmət olma soru saxlayayım. Tabii. Atam ifadəsində göstərib ki, mən dekabr ayının sonlarında səhhətim yaxşılaşdığı üçün bizim alt tərəfdə dəzgah var. İndi çəkilişdə göstərəcəyik o dəzgahı, tok dəzgahı, 3 faz aldı. Onun gəlib orada qoşub işlətdiyini sübut eləyib. Göstərib ki, mən burada dekabrın sonlarında o tokora qoşmuşam. Əgər orada hər hansı bir insan olsaydı, mən onu görərdim. 8-i yanvar müstəntiqlər tərəfindən bizim evin çəkilmiş fotosudur. Ev normal vəziyyətdədir. O cinayət işinə tikilib də 9-dan mı keçən gecə polis rəisi Şizad Əskərov 4-5 nəfər zabitlə gəlib bura evə girəndən sonra bax indiki vəziyyət görürsüz. Bu vəziyyəti dağınıq formada salıb çıxıb gedibdi. Bax cinayət işincində var. Həmin o indi göstərilən şəkil cinayət işincində var ki, bu evimizin halıdır. Yaxşı 8-dən sonra nə baş verir ki, bu ilkin yerinə dindirmə vaxtı gəlib bu çarpaylar dağılıb. Bunu kim təşkil edib ki? Bunu gecə polis rəisi dağıdıb. İlkin orada da videosuna deyib. Görürsüz fikir verirsiniz, deyir, bizim çarpaylar səliqəli idi, ortadadır. Kim qoyub onu ortaya? Çünki 9-dan keçən gecə evə girib onu darmadağın ediblər, alt üst ediblər. Baxın, arxadan görürsünüz, yaxınlaşır. Bax, görürsünüz, arxadan yaxınlaşır. Fikir verirsiniz. Və Nadir Mirzəyev çəkirlər qırağa. Burada bilirsiniz məsələ nədir? İndi bura dayandırın. Görəcəksiniz ki, ilkini çəkirlər. Bu hadisədən sonra ilkini çəkirlər. Nadir Mirzəyev yaxınlaşır ilkinə. Və ilkinə təzə xatırlamağa çalışır ki, sən gəl qabı atdığın yeri də göstər. Axı ilkinin yadından çıxıb həmin proses. Və o prosesi hətta açıq-aşkar görsənir ki, qıraqdan müdaxilə olunub deyilir ona.